Bugün Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva Bakıda yeni klinika tibb müəssisəsinin açılışında iştirak ediblər. Müvəqqəti olarak sabahdan bu müəssisədə koronavirusa yoluxan ve ağır simptomlar olan xəstələr müalicə alacaklar. Yeni klinika tibb müəssisəsinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva bura gəldilər. Tibbi ərazi bölmelerini idare etme birliği, təbibin idare heyətinin sədri Ramin Bayramlı, dövlətimizin başçısına burada yaradılan şərait barədə məlumat verdi. Müvəqqət olarak sabahdan bu müəssisədə koronavirusa yoluxan ve ağır simptomları olan xəstələr müalicə alacaklar. Prezident İlham Əliyevin rəhbərliyi ilə son illərdə ölkədə həyata keçirilən dövlət siyasətində səhiyyə sisteminin təkmilləşdirilməsi, bu sahənin müasirləşdirilməsi və inkişafı, onun maddi-texniki bazasının möhkəmləndirilməsi mühüm yerlərdən birini tutur. Yeni klinika tibb müəssisəsinin yaradılması və burada ən müasir tibb avadanlığın quraşdırılması bunu bir daha təsdiq edir. Bu qurğu Azərbaycanda yeganə bu xəstəxanadadır. Qurğu beyin cərrahi əməliyyatından dərhal sonra əməliyyatın uğurlu keçib keçməməyini müəyyən etməyə dəqiq imkan verir. Tibb ocağı 575 çarpı aylıqdır. Xəstəxanada 1500-dən artıq həkim və tibb personalı çalışacaq. Azərbaycan Prezidenti İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyev artık müəssisədə yaradılan şəraitle tanış oldular. Dövlətimizin başçısı ve Birinci Xanım indi tibb müəssisəsinin kollektivi ile görüşə gəldilər. Prezident İlham Əliyev bugün ölkəmizin ən böyük tibb ocaqlarından birinin fəaliyyətə başladığını qeyd etdi. Onun müasir tibbi qurğularla təchiz olunduğunu bildirdi. Azərbaycanda koronavirusla mübarizə sayəsində görülən işlərdən danışan dövlətimizin başçısı vurğuladı ki, bu tibb müəssisəsinin istifadəyə verilməsi koronavirusa qarşı mübarizədə əlavə imkanlar yaradacaq. Yeni klinika tibb müəssisəsinin direktoru Pərviz Abbasov və həkim Nəzrin Mustafayeva dövlətimizin başçısına yaradılan şəraitə görə minnətdarlıqlarını bildirdilər.